Salam dostlar, bugünkü videomuzun mövzusu Amerika'da driver license necə almaq olar? İlk dəfə driver license alırsınızsa nə etməlisiniz və ikinci dəfə, yəni başqa ştata köçürsünüzsə driver license alırsınızsa nə etməlisiniz? Bunu danışmaq istəyirəm. Mən sizə deyim ki, ilk dəfə driver license alanlar üçün bir balaca lazımi sənədlər var. Lazım sənədlər deyəndə ki, baxın hansı ştatdır, hansı ştatda yaşayırsınız, o ştata görə tələb olunan sənədlər var. Ümumiyyətlə, ümumi sənədlər deyim, sizin üçün ilk lazım olan bir şey Amerikada yaşamanızı təsdiq edən sənəd lazımdır. Bu green card ola bilər, işçi vizası ola bilər, turist vizası ola bilər, hər hansı bir viza ola bilər və ya Amerikan vətəndaşınızı pasport tələbi oluna bilər. Və ilk öncə, yəni sizin şəxsiyyətinizi təsdiq edən və burada yaşamanızı təsdiq edən, yəni icazəniz olan hər hansı bir sənəd tələb olunur. İkinci bir sənəd odur ki, Amerikada qaldığınız, yaşadığınız ünvanın, yəni ünvan haqqında proof. Yəni hər harda yaşadığınız barəsində proof verirsiniz. Bu bankdan arayış ola bilər, mobil şirkət, yəni sizin mobil kariyerinizdən arayış ola bilər, arayış deyəndə çıxarış ola bilər, bank statementi və digər hər hansı bir ID ola bilər, bunlar tələb olunur. Üçüncüsü də pul və bir balaca da sürücülük qabiliyyəti. Və belə deyim də, ilk öncə sizdən pasportunuz tələb olunur və üstündə vizasından, green kartınız varsa green kartınızı verirsiniz və Kaliforniya ştatında digər ştatlardan fərqli olaraq turist vizası ilə prova almaq olur. Və həmin turist vizasının istifadə müddətinə qədər, yəni turist vizasının son gününə qədər də prova verirlər Kaliforniyada, amma başqa ştatlarda vermirlər. Verirlərsə də, Massachusetts ştatında vermirlər. Başqalarını mən bildiyim qədər, maraqlandığım qədər vermirlər. Və yaxınlaşırsınız, məsələ görürəm ki, ştatdan ştata fərq var, hər halda məlumatınız olacaq. Mən Kaliforniyadan aldım ikinci provamı, amma birinci provamı Massachusetts-dən alanda gün ortaya kimi həll elədim işimi, amma provanı dəyişmək üçün, yəni Kaliforniya ştatına köçəndə burada mənim üçün biraz bir balaca uzun başa gəldi. İlk öncə sizə videonu iki yerə qoyacağam və ilk öncə sizə ilk dəfə prova necə alınır onu danışmaq istəyirəm. İlk dəfə prova almaq üçün Amerikada DMV ya da ki AMV deyilən, yəni Registration Motor Vehicles deyilən bir yer var, yəni Azərbaycandakı QAI deyək də. Oraya yaxınlaşırsınız və deyirsiniz ki, mən prova imtahanı vermək istəyirəm. Sizdən tələb olunan sənədləri verirsiniz. Sənədləri verdikdən sonra onlar sizə deyirlər ki, yaxınlaşın exam otağına. Həmin sənədlər də bank statementidir, yəni yaşadığınız yer barəsində. Bank statementdə bankdan gedib ala bilirsiniz, banka deyirsiniz ki, mənim yaşadığım yerdən statement verin. Və bəzən AMV-lərin çoxunda şey olur, printer və kompüter olur və oradan girib öz e-mailinizdən və ya öz bank hesabınızdan çıxarda bilirsiniz çox asanlıqla. Bu sizin üçün daha əlverişlidir, amma bəzi ştatlarda olmur. Və bunları aparıb gedirsiniz, yaxınlaşırsınız, sizdən exam otağı, yəni imtihan otağına yaxınlaşırsınız. Oradakı xanım ya da bəy soruşur ki, sizin hansı dildə imtihan vermək istəyirsiniz? Deyirsiniz ki, məsəl üçün, Türk dilində ya da ki, İngiliz dilində Azərbaycan dili yoxdur. Rus dilində və ya Çin dilində, nə bilim, Chinese hansısa dildə, İspan dilində. Və sizə deyir ki, $35 milyon faiz. $35 pulu ödətdirir və ödədikdən sonra deyir ki, gedə bilərsiniz imtihana. İmtihana girirsiniz, Türk dilində imtihan verə bilərsiniz. Aşağıda link paylaşacağım, oradan imtihanın suallarına baxa bilərsiniz. Və Türk dilində imtihan verəndə yazılı verirsiniz, amma digər dillərdə, Çin dilində, Rus dilində, İngiliz dilində verəndə kompüterlə verirsiniz. Türk dilində hazır printi çıxardırlar. Print eləyib çıxarıb verirlər, orada üzərində işləyirsiniz. Və bəzi ştatlarda 25 sualdır, bəzi ştatlarda 50 sualdır. 25 sualdırsa, yəni 85%-nə düz cavab verməlisiniz, yəni hesablayıb bilə bilərsiniz də. 18 suala, məsəl üçün, bəzi ştatlarda cavab verəndə keçə bilirsiniz. Suallar çox sadə sualdır, ingilis dilində yox, türk dilində seçsək.
çox sadə, olduqca sadə suallardır və çox asanlıqla imtahana keçmək ehtimalınız var. Və imtahan iki hissədən ibarətdir, başta deməyi unutmuşdum. Bir var exam, bir də var road test. Exam-ı vermək çox asandır. Türk dilində verirsiniz təbii ki, ya da ingilis dilində verirsiniz. Veririz, keçirsiniz, keçməsiniz, üç dəfə, bir gün ərzində 3 dəfə imtahan götürmə şansınız var. Hər dəfə də $35 pul ödəyəcəksiniz. $35 ya da $30 ödəyirsiniz. Deyirsiniz ki, mən yenidən imtahan keçmək istəyirəm, çünki kəsilmişəm. Verirsiniz, təzədən keçirsiniz və ondan sonra gəlirsiniz, sizə vərəq verirlər və həmin vərəqlə siz yeni road test, yəni maşın sürmə testi günü təyin edirsiniz. Bu günü təyin elədikdən sonra sizə lazım olan əsas şey maşındır. Maşında ştatlardan ştatlara fərqli olaraq əsas şərt bu iki sinyal arasındakı əl tormuzudur. Əl tormuzu, yəni handbrake sirenyaların arasında olmalıdır, yəni oturacaqların arasında olmalıdır. Nəyə görə? Çünki bu maşının tələbidir. Bu çünki hər hansı bir qəza şəraitində yanınızda oturan, imtahan götürən maşını saxlaya bilsin deyə soruşur. Və siz imtahan verərkən yanınızda bir nəfər sponsor gətirə bilərsiniz. Bu sponsor kimdir? Bu sponsor ya maşının sahibidir, ya maşın sizindirsə, siz pravası olan, bir ildən çox pravası olan hər hansı bir adamdır, gəlir sizə kömək eləyir ki, yəni, belə deyək də, pravası olduğuna görə və təcrübəsi olduğuna görə şahid kimi gəlir bu adam. Və əgər sizin belə bir tanışınız yoxdursa, hər hansı bir skula, yəni driver skula yazılırsınız və $100, $120 məktəblər var, tapırsınız. Onlar gəlirlər bir gündə sizin yerinizə maşını da gətirirlər, əgər maşında yoxdursa və yanınızda otururlar, sizin üçün kömək edirlər. İngilis deyə bilmirsinizsə, bir nəfər də yanınızda əlavə adam apara bilirsiniz ki, sizə tərcümə eləsin. Bu əsas xanımlara aiddir, bəylər yəqin ki, ingilis dili bilirlər, yəni bilməyən xanımlara aiddir. Və əsas suallar, yəni maşını park eləmə qaydasıdır, paralel parking deyirlər, sonra sağa dönmədir, svetofordan sağa necə dönürsən, 3 point turn-dir, yəni 3 nöqtəli dönüşdür, getdiyin yolda sağa, bu şeydən axtara bilər, YouTube-da tapa bilərsin bu videoları, 3 point turn-dir, paralel parking-dir, uphill-də, yəni sağınızda bardur varsa, üzü yuxarıdır, sağ yol, üzü aşağısı necə saxlayırsınız, təbii ki, bilirsiniz yəqin ki, üzü yuxarıdırsa, sağınızda şey varsa, sola döndərsir olur. Yəni, bunu təkrar eləməyə ehtiyac yoxdur. Bunun üçün YouTube-da videolar var. Əgər imtahan verənlər bunu bilirlər. Və bunu da verdikdən sonra sizə əgər keçirsinizsə, keçirsiniz, keçmirsinizsə növbəti gün təyin olunur. Keçirsinizsə sizə deyirlər ki, gedin imtahan mərkəzinə və qeydiyyatı alsınlar, evə göndərsinlər pravanı. Gedirsiniz, sizə verilən həmin o kağızda, o maşının içində həmin o kişinin əlində olan sizin aidiniz müvəqqəti verilən kağızın üzərində qolu olur və passed yazır, yəni keçdi. Aparırsınız içəridə, yəni imtahan götürülmə mərkəzi. Yəni orada nömrə üçün gələn var, RMV-də registration üçün gələn var, ID üçün gələn var. Sadəcə yaxınlaşırsınız və sizə verilən kağızı göstərirsiniz, deyirsiniz ki, mən imtahandan keçdim. Onlar da sizdən şəkil çəkməyi tələb xahiş edir, çünki istəyə bilərsiniz ki, köhnə şəkil istifadə olunsun. İstəmirsinizsə yeni şəklini istifadə edə bilərsiniz və şəklinizi çəkirsiniz, deyirsiniz ki, ünvanım budur və bu ünvana göndərin. Yeni ünvanınızı verirsiniz və 7-15 gün ərzində sizin evinizə yeni bir pravanızı göndərirlər. Bəzi ştatlarda prava BS kateqoriyası ilədir, bəzi BS Azərbaycan kateqoriyasından, bəzi ştatlarda C-dir, bəziləri D-dir. Yəni, bunlar hamısı eyni kateqoriyadır. Bir də var, məsələn, bu normal maşın sürmək üçündür və digər maşınları sürmək üçün digər kateqoriyalar var və digər imtahanlar var. Bunlar biraz fərqlidir, onları da öyrənim videosunda çəkəcəm. Və ən əsası dediyim kimi də yeni prava almaq üçün bu videoya baxa bilərsiniz və buradan nə lazımdır onu öyrənə bilərsiniz. Yəni, necə, prosedur necədir onu izləyə bilərsiniz. Çox sağ olun, özünüzə yaxşı baxın.